Nərmin Səfərova Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini həkim-terapevt olaraq bitirdikdən sonra gastroenteroloq sahəsi üzrə ixtisaslaşmışdı. İlk iş təcrübəsinə Müdafiə Nazirliyinin hərbi hospitalında terapevt gastroenteroloq olaraq başlamışdı. Bilik və bacarıqlarını artırmaq məqsədi ilə bir çox konferans, simpozium və tədbirlərdə iştirak etmişdi. Yerli və xarici mütəxəssislərin yer aldığı tədbirlərin dinləyicisi və iştirakçısı olmuşdu. Göstərdiyi iş fəaliyyətinə görə müxtəlif növ mükafatlarla təltif olunmuşdu. O cümlədən Vətən müharibəsi zamanı arxa cəbhədə göstərdiyi xidmətlərə görə də fəxri fərmana layiq görülüb. Terapevt həkim gastroenteroloq Nərmin Səfərova hal-hazırda fəaliyyətini Müdafiə Nazirliyinin hərbi hospitalında davam etdirir. Hər vaxtınız xeyir olsun, əziz və dəyərli izləyicilərimiz. Saatlarınız 12 tam göstərdisə, bu o deməkdir ki, MTV Azərbaycan ekranlarında mən Gülnar Səhliyarlının təqdimatında Gümrah Həyatı izləməyin vaxtıdır. Dəyərli uşaqdan böyüyə hər kəsi ekrana daha yaxın əyləşməsini xahiş edirik. Çünki biz bugün ümumiyyətlə mədə bağırsağımızda olan hər hansısa probleminiz varsa, rahatlıqla qoşulacağınız bir əlaqə nömrəsi sizlərə təqdim edəcək ki, canlı yayımız hər gün olduğu kimi bugün də sizlərin xidmətinizdədir. Hansı ki 012 404 84 73 nömrəsi hər zaman sizin üzə açıqdır və rahatlıqla da fürsətdən yararlanıb canlı yayıma qoşula bilərsiniz. Qeyd edeyim ki, mövzumuz bugün çox aktualdır və qonağımız çox dəyərli bir mütəxəssisdir ki, insan bədənində intoksikasiya, yəni belə deyək, toksinlərin pozulması, toksinlərin belə deyək, çox olması və ona bağlı proseslərin pozulması nəticəsində mədə-bağırsaq traktında ishal problemi yaranır ki, ishal çox önəmli sağlıq problemi olaraq böyüklərdə, ələxüsus da uşaqlarda çox ciddi xəstəliklərin xəbərçisi ola bilər, xəbərdar edicisi, informasiya vericisi bir problem, patoloji bir vəziyyət ola bilər ki, mədə-bağırsaq traktının analoji faktorlardan yaranan digər ciddi xəstəliklər isə qıcıqlanmış bağırsaq sindromu və çölyak xəstəliyidir ki, proqramımız artıq illərdir yayımlansa belə çölyak xəstəliyi ilə bağlı ilk dəfə danışacaq bugün proqramımızda. Nədir bu xəstəlik? Bu haqda bilmədiklərimizi doktorumuzun sayəsində öyrənmiş olacağıq və qeyd edeyim ki, bir neçə bağlı olan xəstəlikləri müzakirələyəcəyik və qonağımız qeyd etdiyim kimi artıq təqdimat çarxından da günlərdir gördüyünüz kimi və anonslardan daha doğrusu günlərdir gördüyünüz kimi həkim, terapevt, gastroenteroloq Nərmin xanım Səfərova studiyamızın qonağıdır. Xoş gəlmisiniz Nərmin xanım. Hər vaxtınız xeyir olsun. Ümumiyyətlə danışacağımız xəstəliklər əhalinin əksər hissəsində görülür. İstəyərdim bu haqda ətraflı məlumat verək, amma siz daha çox tibbi danışmağı sevən savadlı bir mütəxəssissiniz, sözsüz ki, nəzərə alsaq ki, televiziyadayıq, terminləri bacardığımız qədər kənara qoyub izləyicilərimizin, hər birimizin anlayacağı tərzdə izah eləməyinizi xahiş edirəm problemlərimizin və qeyd edeyim ki, əhalinin əksər hissəsində görülməsinə yanaşı, belə deyək də, daha çox uşaqlarda rast gəldiyimiz bir problem var ki, o da məhz elə diariya problemidir. Tez-tez rast gəlinən problemdir və əsasən uşaqlarda qeyd etdiyim kimi, hətta 5 yaşa qədər uşaqların sırasında ikinci yerdə dayanır. Həqiqətən bu ciddi bir rəqəmdir. Çünki uşaqlarda müəyyən problemlərlə bağlı ishal, mədə bağırsağın pozulması çox rast gəldiyimiz, eşitdiyimiz problemlərdəndir. Ümumiyyətlə, nədir ishal? Nədən yaranır? Əsas əlamətləri hansılardır və hansı ciddi sağlıq problemləri, təhlükələri yaradır? Ətraflı buyurun. İshal ümumilikdə həzm sistemi xəstəlikləri içərisində daha çox, yəni şikayət olunan xəstəliklər sırasındadır. Və ishal zamanı gün ərzində xaric olunan defekasiya, yəni nəcisin xaric olmasının sayı artır və həm də nəcisin florasının tərkibi dəyişir. İshal zamanı bağırsaqlarda ilk növbədə sorulma prosesi pozulur. Yəni insan orqanizmi üçün lazım olan mikrolitlər su bağırsaqlarda sorula bilmir və ishalı yaradan bir sıra səbəblər vardır ki, bu səbəblərə əsas intoksikasiya, viruslar, qurd invaziyaları, hormonal pozğunluqlar, bəzi dərman qəbullarından sonra, məsəl üçün, maqnizm tərkibli antiasidlər, ürək dərmanları, təzyiq dərmanları, hormonal problemlər, qalxanvari vəzinin, özünün hormonlarının azalması, bunlar hamısı ishala gətirir, çıxardır. Daha sonra mədəaltı vəzinin özünün fermentativ çatışmamazlığı zamanı ishal yaranır ki, təbii ki, bu ishal digərlərindən fərqləndirən cəhət ishalın daha parlaq olması və nəcisdə yağlı kütlənin çox olması. Daha sonra qastritlərdə, mədə xoralarında, nazik bağırsağın özünün fermentativ pozğunluqlarında, yoğun bağırsağın iltihabi xəstəliklərində və ən əsası qıcıqlanmış bağırsaq sindromu deyilən xəstəlikdə ishala günümüzdə daha çox rast gəlinir. Nazik bağırsağın fermentativ pozğunluğundan daha çox çölyak xəstəliyi,
ondan başqa laktoza çatışmamazlığı, bunlar hamısı ishalı yaradan səbəblərdir. Bayaq qeyd etdiyimiz kimi uşaqlarda çox ciddi qüsurlar kimi gətirib çıxardır. Hətta bəzi hallarda pediatrlar qeyd edirlər ki, uşaqlarınızda bu problem olanda ev şəraitində artıq müalicə eləməyin, birbaşa gedin, sistemlərlə həmin o itirilmiş mineralları geri qaytarmağa çalışın, su, mayı bol-bol verin. Ümumiyyətlə, uşaqlarda ishal halının baş verməsi böyüklərlə müqayisədə eyni müalicə olunur, eyni ağrı dərəcəsindədir, yoxsa necə? Uşaqlarda daha çox bu rotavirus infeksiyasıdır ki, belə deyək, bağırsaq qripi deyə biz bunu el arasında deyək, yəni tibdən fərqli olaraq adlandırırıq. Bu fekal oral yola keçən bir xəstəlikdir, yəni əl təması ilə keçir. Daha çox uşaqlarda, bağçaya gedən uşaqlarda çox rast gəlinir. Belə olanda ishalın sayına yanaşı uşaqlarda daha çox qusma da görülür. Yəni eyni anda həm ishal, həm qusma və temperaturun yüksək olması bu da uşaqlarda hipovolemik şoka qədər gətirib çıxardır ki, bədənin dehidratasiyasına, yəni su balansının pozulmasına gətirir. Çıxardır. Təbii ki, yəni sırf müalicəsi yoxdur, yəni antiviral müalicəsi yoxdur. Əsas burada antibiotiklərdən qaçmaq və bədənin susuzlaşmasını qorunmaq, yəni belə deyək də su balansını təmin etməkdir, düzgün qorumaq lazımdır. Nəzərə alsaq ki, soyuq mövsümdəyik və adətən uşaqlarda valideynlər yəqin təsdiqləyər məni, siz də yəqin təcrübənizdə çox rast gəlirsiniz bu cür problemlərə. Uşaqları hər hansı bir kəndə, rayona, hər hansı bir xarici səfərimiz olduğu zaman bu problemlər, ishal problemləri daha çox bir üzə verir. Yəni, məkan dəyişən zaman bunun səbəbi nədən ibarətdir və hansı viruslardan, bayaq ediləndir ki, rotavirus. Bəli. Yəni, necə qorumalıyıq biz uşaqlarımızı ki, bu uşaqlarda ishal problemi olmasın? Bəli, tək rotaviruslar deyil. Burada salmonelyoz, şigelyoz, belə deyək, bağırsaq çöpləri, yəni bu və səyahət zamanı düzgün vurğuladı. Səyahətdə olan zaman həzm sistemi, belə deyək də, mədə bağırsaq yad bir qidaları qəbul edə bilmir. Bu da özün qida toksin infeksiyası kimi, yəni zəhərlənmə kimi göstərir, ishalla çox özünə göstərir. Digər sual necə idi? Qeyd edirdim ki, ümumiyyətlə biz uşaqlarımızda, məsələn, hər hansı bir səyahətimiz olarsa, hər hansı bir rayona, belə deyək də, orqanizmin bildiyi qidalardan, təbii ki, orqanizmin bildiyi qidalar, yəni yad bir qidanı əgər orqanizm mənimsəyə bilmirsə, ondan uzaq tutmaq lazımdır. Səyahətlər zamanında, yəni çox vaxt buna görə ishal baş verir ki, yəni bu orqanizm belə gündəlik həyatında bu qidanı tanımır, həzm edə bilmir. Ümumiyyətlə, bağırsağın iltihabı xəstəlikləri zamanında ishal problemi çox rast gəlinir. Bu, sözsüz ki, daha çox böyüklərdə olur, düzdürmü? Bəli. Bu haqda da istəyərdim. Bağırsağın iltihabı xəstəliklərində daha çox yoğun bağırsağın iltihabı xəstəliklərində rast gəlinir. Həm yoğun, həm nazik bağırsağın. Buna kron xəstəliyi, xorallı koliti misal göstərmək olar ki, belə deyək, kron xəstəliyi daha çox ağızdan başlayıb həm nazik bağırsağın, həm yoğun bağırsağın bütün seqmentlərini əhatə edə bilər. Xorallı koliti isə sırf yoğun bağırsağın xəstəliyidir. Və bu xəstəliklərdə ishal tam fərqlidir, yəni digər ishallardan fərqli olaraq bu xəstəliklərdə ishalda daha çox nəcis kütləsi və qan, nəcis kütləsində qan və seli olur və bu ishallarda əsasən gecə ağrıları, səhərə yaxına olan ağrılar özünü çox göstərir ki, yəni defekasiya aktı nə qədər baş versə də xəstə heç yerə rahatlıq tapmır və ona görə yəni ağrılar daha da şiddətlənir. Amma digər ishallarda, məsəl üçün qıcıqlanmış bağırsaq sindromu xəstəliklərdə ishal tam fərqlidir ki, bu zamanı defekasiyada nəcis xaric olduğu zaman xəstələr bir qədər rahatlıq tapır və bağırsağın iltihabi xəstəliklərində bağırsaqdan kənar simptomlar da özünü göstərir ki, belə xəstələrdə temperaturun yüksək olması, oynaq ağrıları, bəzən gözlərin özünü iltihabına kimi gətirib çıxardır, halsızlıq olur, yəni belə. Mən istəyərdim ki, ishalla bağlı son olaraq bu sualı səsləndirim sizə. Bəzi hallarda el arasında qeyd edirlər ki, suyunu dəyişdi, belə deyək də, diareya başladı, ishal başladı və diareya olan insanlarda demək olar ki, heç bir mineral, heç bir vitamin qalmır bədənində və qısa müddətə həm arıqlayır, həm belə deyək də, o rəngi ruhu yoxa çıxır. Bu, real bir faktdır, yoxsa el arasında qeyd edən doğru bir faktordur. Çünki dehidratasiya baş verir, bədənin belə deyək də, bütün suyu, mineralları diareya vasitəsilə gedir. Bəzən bir şey vurğulayım ki, çox vaxt diareyalı uşaqlar arasında bu daha çox rast gəlinib ki, ana götürür evdə uşağı imalə eləyir ki, o, yəni bədəndə nə infeksiya var, imalə şəklində xaric olsun. Onsuz da bu uşaq diareyadır. Bütün bədənin mikroelementləri hamısı xaric olunur. Yəni bu imalə eləyərək daha da belə uşağın susuzlaşmasına, kəskinləşməsindən bəli, bayaq dediyim ki, hipovolemik şoka gətirib çıxardır. Daha bir patoloji problemdən danışmaq istəyərdim. Mən qıcıqlanmış bağırsaq sindromu. Ümumiyyətlə qıcıqlanmış bağırsaq sindromunu biz el arasında elə bir xüsusi bir
adı varmı? İstəyərdim bu haqda danışasınız və mədə-bağırsaq traktında yaranan ciddi bir xəstəlikdir bu da. Nədən yaranır? Əlamətləri hansılardır və daha çox hansı ciddi sağlıq problemlərinə gətirib çıxardır? Qıcıqlanmış bağırsaq sindromu. Qıcıqlanmış bağırsaq sindromu əhali arasında daha çox yayılan, bəli, dünya əhalisinin 20% bu xəstəlik günümüzdə yəni aşkarlanıb. Əvvəllər bunu yoğun bağırsağın spastik kolit adı altında diaqnoz qoyurduq. Burada əsas bağırsağın qıcıqlanmasından sonra şikayətlər özünü göstərir. Yəni 3 formada özünü göstərir. Kəskin diareya ilə, diareya ilə qəbziyin növbələşməsi və sırf qəbziklə yəni şikayət olunan pasiyentlər var. Burada əsas faktor stres faktorudur ki, yəni psixoemosional gərginlik və stresdən sonra bağırsaq dərhal qıcıqlanır. Yəni, orqanizmi ümumilikdə idarə edən mərkəzi sinir sisteminə vegetativ sinir sistemi tabi olmur. Bağırsaqları da idarə edən vegetativ sinir sistemidir ki, mərkəzə tabi olmur və öz-özünə qərarlar qəbul eləməyə başlayır. Və bu qıcıqlanmış bağırsaq sindromunda daha çox qadınlar kişilərə nisbətən, qadınlarda daha çox rast gəlinir, kişilərə nisbətən iki dəfə çox rast gəlinir. Əsasən, qida qəbulundan sonra bu kəskin ağrılar göbək ətrafında deşici spastik ağrılar özünü göstərir. Amma bağırsağın iltihabi xəstəliyindən fərqlənir. Ən cəhət odur ki, nəcis xaric olan zaman xəstələrdə rahatlıq olur və gecə ağrıları bunlarda olmur. Gecələr sinir sistemi sakit olduğuna görə, yəni gecə ağrıları olmur. Xəstə yəni rahat yata bilir, istaldan şikayət eləmir. Amma digər istallarda gecə ağrıları özünü mütləq şəkildə göstərir. Və təbii ki, hər istala da qıcıqlanmış bağırsaq sindromu deyə bilmirik. Əlbəttə. İzlənilməlidir. Son 12 həftə ilə 12 ay arasında bu xəstəlik izlənilməlidir ki, şikayət uzun müddətlidir, yoxsa yox. Ümumiyyətlə, neçə gündən çox diareya problemi olan insan artıq xroniki problemə çıxır? Bir həftəyə qədər baş verən diareyalar, bir həftəyə qədər uzanırsa kəskin, daha çox 3-5 gün nəzərdə tutulur. Bir həftədən artıq baş verənlər xroniki diareya adlanır. Aha, belə olduğu təqdirdə biz qida rasionumuzu dəyişməliyik, yoxsa birbaşa müraciət etməliyik? Çünki nəzərə alsaq günümüzdə ümumiyyətlə, belə biz azərbaycanlı olaraq getmirik həkimə, ən axırıncı mərhələni gözləyirik ki, ən sonda artıq qan axma ilə huşumuz başımızdan itə, onda biz gedəcəyik həkimə, indi reallıqdan. Çox təəssüflər olsun ki, bu belədir, amma biz bu cür maarifləndirmə proqramlarını eləməklə məqsədimiz də onun ibarətdir ki, zamanında müraciət olunsun, yəni bir problem varsa zamanında müdaxilə olunsun ki, çox belə deyək, kəskin problemə gətirib çıxarılmasın insanlar özlərini. Ümumiyyətlə, bunu soruşmaq istəyirdim sizdən ki, bir həftə mi gözləməlidir həm bu insan? Yəni, məsələn, elə insan var ki, özündə hər hansı bir ishal problemi görür, qaynanma məhsullardan, belə deyək, yumurtanın qaynanılması, kartoşkanın qaynanılması və digər hər hansı bir belə deyək, bağırsaq bərkidici maddələrdən, qidalardan istifadə edir. Bu nə dərəcə doğrudur bəs? Belə deyək də, əgər qida toksin infeksiyasına bağlı ishaldırsa, yəni əgər görürsək 3-5 gün ərzində bu keçirsə, hər hansı o dediyimiz soyutma qidalardan, yəni istifadə olunursa keçirsə, bu zaman yəni həkimə müraciət etmə olar. Amma uzun müddəti ishaldırsa və xroniki yorğunluq verir, halsızlıq verilsə, bu zaman yox, mütləq dərhal həkimə müraciət. Çünki, yenə deyirəm, bədənin suslaşmasına lazımlı bağırsaq florasının mikroorqanizmlərin bədəndən çıxmasına gətirib çıxardır. Bu da get-gedə anemiya, dəmir pozu, yəni dəmirin azalmasına, folturusunun azalmasına. Çünki sorulma prosesi pozulan zaman qəbul olunan qidadan lazımlı mikroelementlər bədənə götürülə bilmir. Bu da hamısı dəmir, folturusunun, digər vitaminlərin əksikliyinə gətirib çıxardır. Canlı yayımızda zənglərimiz var, icazəniz varsa onları da qoşaq və mövzumuzda qaldığımız yerin davam edəcək. Hər vaxtınız xeyir olsun, Kəmalə xanım. Alo, salam, günaham. Əleyküm, salam, buyurun. Deməli, həkim bağırsaq da poliklər görülməzsə, bu xərçəngə çevrilə bilir, əgər keçkəndə. Bağırsaq da poliklər? Bəli, bağırsaq poliklər. Bəli. Görünərsə, yəni bu sonra da xərçəngə çevrilir. Sualınız varmı xanımı? Sualım yoxdur. Təşəkkürlər Kəmalə xanım. İzləmədə qalın, həkimimiz cavablandıracaq. Ümumiyyətlə, polip, bəli, xərçəngə çevirən bir xəstəlikdir. Lakin dinamik nəzarət altında saxlanılan bir xəstəlikdir. Yəni, belə deyək, 3-6 ay ərzində dinamik nəzarətdə saxlayırıq. Polipin olduğu hansı əlamətlərlə bilinir? Daha çox qan, nəcisdə qan, istallar daha çox, selik və qan olması daha çox özü və çək itkisi. Çəkitkisi, bəli, çəkitkisi, nəcisdə qan. Biz onu əməliyyatla polipləri götürməliyikmi, yoxsa? Bəli, kollektiv bəli, əməliyyatla. Yəni, polipin son çarəsi, belə deyək də, ambulator müalicə nəticəsində yox, əməliyyatla götürülməlidir. Aydındır. Ümumiyyətlə, poliplə bağlı da müraciətlər olurmu? Olur, daha çox onu cərrahlara yönləndiririk. Ümumiyyətlə, mən bayaq, daha doğrusu proqramımızın əvvəlində qeyd etdiyim kimi bir mövzu var ki, hansı ki mən ümumiyyətlə proqram ərsəyə gətirdiyimiz illər ərzində ilk dəfə də o mövzuya toxunuruq və Azərbaycan ədəbiyyatlarında kifayət qədər qıtmə
məlumat var idi bu xəstəliklə bağlı. Hansı ki, söhbət çolyak xəstəliyindən gedirdi. Mən istəyərdim çolyak xəstəliyi barədə danışaq. Hansı ki, mən ilk dəfə eşidirəm. Əminəm ki, mənim kimi ilk dəfə eşidən izləyicilərimiz də var ki, ümumiyyətlə belə deyək, izləyicilərimizin anlayacağı tərzdə izah eləsək, nədir bu xəstəlik və hansı belə deyək, səbəblərdən yaranır, hansı əlamətləri var, müalicəsi necə aparılır? Bu haqda ətraflı danışaq. Buyurun. Çölyak xəstəliyi əhali arasında selyakiya xəstəliyi kimi tanınır. Yəni bu haqda da çox az məlumat var. Belə deyək, gündəlik yəni autoimmün xəstəlikdir. Autoimmün və genetik xəstəlikdir ki, əhalinin 1%-ində rast gəlinir. Daha çox uşaqlarda rast gəlinir və genetik xəstəlikdir. Yəni irsi ötürülən xəstəlikdir. Yəni bu xəstəliyi müxtəlif ölkələrdə müxtəlif terminlər adı altında tanınır ki, yəni Amerika Birləşmiş Ştatları, Türkiyə, İtaliya, Fransa da bu xəstəliyə belə deyək, gluten termini adı altında, Rusiya və ondan qonşu olan digər respublikalarda klekavina, Almaniyada isə gluten termini diaqnozu altında qoyulur. Adından da göründüyü kimi gluten enteropatiyasıdır. Yəni tərkibində gluten olan buğda, arpa, çovdar, yulaf, yəni onların mikroskopik miqdarı belə nazik bağırsağa düşdüyü zaman burada nazik bağırsağın iltihabına gətirib çıxardır ki, yəni iltihablaşma zamanı burada nazik bağırsağın xovları get-gedə azalır və yaxud ümumiyyətlə yəni yox olur və bu simptom bu xəstəlik baş verən zaman ishal və gluten tərkibli qidalardan sonra qarın dəhşətli köpməsi, şişməsi, yəni qarın daş kimi olur, meteorizm, ürək bulanma, çəki azlığı uşaqlarda çox və uşaqlarda əsasən bu xəstəlik zamanı inkişafdan qalma və boy belə deyək, boy qısalığı müşahidə olunur. Bəzən yəni heç çölyak yəni ishalla müraciət eləmirlər. Uşağın inkişafının geriliyi ilə bağlı pediatra müraciət edən zaman, analizlərə baxan zaman anemiya aşkarlanırsa və burada bağırsağın sorulma prosesi araşdırılır. Bağırsaqda iltihab var, yoxdur, həzm necə gedir? O zaman da aşkarlanıb, yəni tapıla bilər bu xəstəlik. Və bağırsaqdan kənar simptomlar dediyim kimi özünü göstərir, nə də inkişafdan geri qalma uşaqlarda. Bəzən bu, yəni sinir sisteminə də çox təsir eləyə bilər ki, hərəkət tremor, əsmələr başlayır, koordinasiya pozğunluğu gətirir uşaqlarda, yəni düzgün yeriyə bilməmək, yeriş zamanı yəni səndələmə onlara gətirib çıxardır, ağız içi xoralara gətirir çıxardır, stomatitlərə gətirir çıxardır. Oynaq ağrılarına və belə deyək, gluten orqanizmdə çox əhəmiyyətli rol oynayır həyat fəaliyyətimizdə və enerjimizdə, ümumiyyətlə gündəlik sərf olunan enerjimizdə. Bu gluten dediyimiz zülal da özü gliadin və glutenindən ibarət olan həlməşik şəkli suda şişən bir zülaldır ki, və bu çovdadır, arpadır, adı makarondur, kvasların özündə kişilər daha çox istifadə kvasların özündə, yəni bunun miqdarı orqanizmə düşən kimi dərhal bu ishal problemləri başlayır. Başqa? Mən istəyərdim ki, elə hal-hazırda fürsətdən istifadə edib canlı yayımıza qoşulaq, izləyicimiz daha doğrusu qoşaq və qeyd edelim ki, canlı yayıma qoşula bilməyən izləyicilərimiz üçün aşağıda əlaqə nömrəmiz qeyd olunur. Samirə xanımı xəttə qoşulduğum dərhal sonra şifahi olaraq mən də informasiya verəcəm. Hər vaxtınız xeyir olsun, Samirə xanım. Hər vaxtınız xeyir. Əleyküm səlam, buyurun. Həkimə bir sualım var idi. Buyurun. Nəbi doktor, məndə mədəmdə biraz qıcıqlanmalar baş verir, bir də ürək bulanma olur, tüm. Yəni, bir dəfə olub məndə problem, yəni məndə də yanda olub, amma müalicə almışım, keçmişdi də, bir də virus var idi. İndi yenə başlayıb məndə ürək bulantıları baş verməyə. Hansı virusu idi? Helicobacter virusu? Yəqin ki, helicobacter virusudur, bəli, daha çox qastritlər. Təşəkkürlər, Samirə xanım. İzləmədə qalın, həkimimiz cavablandıracaq. Buyurun. Belə deyək, qastritlərin və xoraların yaranmasında əsas rol oynayan helicobacter bakteriyasıdır ki, belə deyək, mədənin divarında oturan və selikli qirşasını zədələyən bir bakteriyadır ki, yəni mədədə həm qastritlər, xoralar, ağız qoxularına kimi gətirib çıxardan bir bakteriyadır və qıcıqırmanın da yaranma səbəbi mədə turşuluğunun həddən çox olmasıdır ki, mədə özü, belə deyək, turş mühitə dözümlüdür. Amma bu qapaq çatışmamazlığı olan zaman, yəni reflükslər olan zaman xanımın dediyi şikayətlər, qıcıqırma nədən yaranır ki, qida borusu ilə mədə arasında qapaq olur ki, hansı ki bu əzəllərin zəifliyindən bu qapaq çatışmamazlığı başlayır, qapaq tam bağlana bilmir. Bu zaman mədənin turş mühiti ötürülür qida borusuna və qida mühiti bu turş mühitə dözə bilmir. Gəyirmə, qıcıqırma, yağı, göynəmə ilə özünü göstərir və təbii ki, digər simptomlar ürək bulanma, həzimsizlik də yanaşı olur. Bəs ürək bulanması ilə nə əlaqə ola bilər? Həzimsizlik baş verirsə ürək bulanması, o daha çox mədə altı
bəzinin belə deyək, funksional pozğunluğu fonda yaranır. Bu zaman əsas burada xanıma məsləhətim odur ki, düzgün qidalanmaq və bakteriya varsa helikopilleri mütləq məhv olunmalıdır və bu bakteriyadakı deyiləndə ki, bir kursdan məhv olur, xeyr, yalandır. Yəni çox vaxt elə bir kursla məhv eləyəcək, yəni elə bir şey olmur. 2-3 kurs, yəni antibiotik burada mütləq rol oynayır, antibiotik müalicəsi və belə deyək, bakteriya məhv olduqdan sonra dərhal onsuz da yəni bu şikayətlər, ürək bulanma, yağı, qıcqınma, yəni sönəcək bu şikayətlər. Ümumiyyətlə, həqiqətən də görürük ki, bütün problemlər mədə bağırsağımızda, bütün orqanizmdəki problemlər qidalanmadan gəlib keçir. Ona görə də qidalanmaya, düzdür, mən özüm də deyirəm, amma hər birimiz riayət eləməliyik. Çünki bəziləri işin üzərinə atır, bəziləri həyat rejiminin üzərinə atır, bəziləri müəyyən problemlərin üzərinə atır. Amma zamanında, belə deyək də, qidalanmamıza fikir verdiyimiz təqdirdə heç də böyük problemləri gətirib çıxarda bilməz bizim xəstəliklərimiz. Mən qeyd edeyim ki, dəyərli izləyəcəyimiz canlı yayımdan qoşula bilməyən izləyəcəyimiz varsa və yaxud da canlı yayımı qoşula bilən, sualını səsləndirən, amma mütəxəssisimizlə birbaşa olaraq əlaqə saxlamaq istəyən izləyəcəyimizi 050 411 1844 nömrəsi, hansı ki aşağıda, monitorun aşağı bölümündə həm sosial şəbəkəmiz, həm də əlaqə nömrəmiz aşağıda qeyd olunur. Sizlərin xidmətinizdə də rahatlıqla əlaqə saxlaya bilərsiniz və yaxud da canlı yayımdan əlaqə saxlaya bilərsiniz. 012 404 84 73 nömrəsi sizlərin hər zaman üzünüzdə açıqdır və qaynar xəttimizdə hər zaman qulluğunuzdadır. Laktoza çatışmazlığı. Bəli. Bu da ümumiyyətlə belə deyək də çox tez-tez eşitdiyimiz laktoza çatışmazlığı bəzi hallarda südlə əlaqələndirirlər, bəzi hallarda müəyyən belə deyək də süd qidalarından əlaqələndirirlər, amma istəyərdim bunun əsli necədir? Siz danışarsınız. Ümumiyyətlə laktoza çatışmazlığı nədir? Nədən yaranır və yaxud da əlamətləri nələrdir? Yəni hansı əlamətlərdən biz hiss edə bilərik ki, bizdə laktoza çatışmazlığı var? Əsasən də uşaqlarda yaranır kimi bilinir bu xəstəlik və uşaqlarda hansı xüsusiyyətlərə sahib bir problemdir bu? Laktoz xəstəliyi də irsi genetik xəstəlikdir. Daha çox bu dondurma yeyən uşaqlarda, yəni böyüklərin özündə də dondurmadan sonra daha çox pendir, dondurma, yəni tərkibində laktoz olan süd şəkəri. Laktoz özü nədir? Süd şəkəridir. Yəni süddə şirinlik verilən bir şəkərdir. Disaxariddir ki, belə deyək, qalaktoza və qlukozanın birləşməsindən ibarət olan disaxariddir. Və süd məhsullarından sonra hardasa bir yarım saat, 2 saat aralığından sonra qarında şişkinlik, ürək bulanma, həzimsizlik, qaz toplanması və ishalla özünü göstərir ki, ishal zamanı da burada həzm olmamış qida qalıqları daha çox yer tutur və uşaqlar arasında dediyimiz kimi daha çox özünü göstərir və laktoza çatışmamazlığı özü də iki cür ola bilir. Yəni birincili laktoza və ikincili laktoza. Birincili laktoza çatışmamazlığı zamanı belə deyək, bu laktoza parçalanması üçün incə bağırsaq özü laktaz deyilən ferment ifraz eləyir ki, bu laktaz fermentinin çatışmamazlığı laktozanın həzm olunmamasına gətirib çıxardır və birincili laktoza çatışmamazlığında daha çox irsi genetik olduğuna görə anadan gəlmə ola bilər ki, bu enzim nazik bağırsaqda həzm oluna bilməsin, yəni ifraz oluna bilməsin. İkincili isə daha çox çöliak xəstəliyidir, gluten enteropatiyası və digər bağırsağın iltihabı, kron xəstəliyidir, xoralı kolitlərin bağırsağa vurduğu ziyan, iltihab nəticəsində yaranan laktoz çatışmazlığına gətirib çıxardır. Aha, bunun müalicəsi necə aparılır? Müalicəsi, yəni belə deyim, tam tablo şəklində, yəni sırf belə deyək, protokol üzəri müalicəsi yoxdur. Əsas burada laktoz tərkibli qidalardan uzaq durmaq, bir də onu deyim ki, çox qədər. Bəli, laktoz tərkibli qidalardan uzaq durmaq, bəzi dərmanların tərkibində də, yəni doldurulmasında laktozdan istifadə olunur. Yəni bu tək qidalarda yox, dərmanlardan da, yəni tərkibinə baxmaq lazımdır ki, nələrin tərkibində olar. Bəs onlar süddən alacaqları vitaminləri medikamentiz yoluna, yəni xaricdən dərman vasitəsilə, bəli. Aydındır. Deməli, qeyd edir ki, Rüstəm bəy 49 yaşı var, sual verir izləyicimiz ki, bir il öncə öt kisəmi əməliyyatla çıxarıblar, son bir ayda qarnımın sağ hissəsində küt ağrılar hiss edirəm, bu nə ilə bağlı ola bilər? Ümumiyyətlə, öt kisəsi əməliyyatı çox eşdirir, yəni hər kəs ödünü çıxardır günümüzdə, sanki bir dəb halına çalınır. Biz siz nəyən görə? Bu öt özü də mədə altı vəzinə axar açıldı, ikisi də bir yer açıldığından görə, ödə daş olan zaman gedir mədə altı vəzin axarına tutur. Bu daş gedir mədə altı vəzinin axarına düşür. Bu da gətirir sarılığa gətirir çıxardır və mədə altı vəzinin ishalına, pankreatitlərə gətirib çıxardır ki, yağlı nəcis, bayaq dediyim kimi yağlı nəcisə gətirir çıxardır. Xəstələr dayanmadan gün ərzində yağlı nəcisdən, yəni şikayət eləyirlər. Və
bu təbii ki ishala, yəni bağırsağın lazımlı mikroorqanizmlərin xaricə çıxmasına gətirib çıxardır. Öd olmayanlar. Ümumiyyətlə daha çox bəylərimizdə rast gəlinir. Bir xanım köpnə bağlı soruşur. Mən düşünürəm daha çox bəylərimizdə olur, amma heç də xanımlarımızdan yan keçmir də köp problemi. Əslində düşünürlər ki, köp sanki bu alın yazımızdır. Biz belə ömrümüzün axırına qədər köpdən əziyyət çəkməliyik, amma bu doğru bilinən yanlışdır. Köpün çox qısa müddətli effektiv müalicəsini həyata keçirirsiniz ki, istəyərdim köplə də bağlı izləyicimizin sualını cavablandırıq. Köp, yəni bu meteorizm daha çox biz bunu adlandırırıq. Əsas burada köpü yaradan səbəb düzgün qidalanmamaqdır. Günümüzdə bu rəfinə olunmuş qidalardır, fast foodlar, oturaq həyat tərzi, yəni bunlar hamısı köpə gətirir, çıxardır. Qəbizliyin özü, qəbizli olan insanlarda, yəni bədəndən gündəlik olaraq, yəni qəbul etdiyimiz qidalar toksin çıxmırsa, bu bağırsaqların sıxılmasına, yəni qarnın şişkinliyinə gətirib çıxardır. Yəni köp olan zaman ilk növbədə araşdırılmalıdır. Bu qəbizliyə bağlı köpdür, yoxsa hansısa orqanın funksional pozulmasına bağlı köpdür. Ondan sonra yəni bunun müalicəsi aparılır. Aha, bir sualımızı daha səsləndirmək istəyirəm. Leyla xanım soruşur ki, 27 yaş var qeyd edilir. Hamiləlik zamanı mədəmdə qıcqırmalar olurdu. Hamiləlikdən sonra daha da tez olmağa başladı. Daha çox çay, kofe, süd qidaları, yəni süd məhsulu qidalarından istifadə edəndə olurdu. Səbəbi nə ola bilər soruşur. Təbii ki, tünd çaydır, kofedir, şokoladdır. Yəni bunlar hamısı belə deyək, qıcqırmanı bəli gətirib, qıcqırmanın şiddətlənməsinə gətirib çıxardır. Və köpdən şikayət elədə xanım, hamısı qıcqırmadan tək. Yox, qeyd edilir ki, hamiləlikdən sonra daha tez yaranır, qıcqırmalar olur köpdə. Aha, təbii ki, hamiləlik zamanı belə deyək, qarın get-gedə yəni irəliləyən hamiləlik diafraqmanı sıxır və diafraqmanı sıxdığı zaman bu qida borusu əzəllərini daha çox belə deyək də tonusdan düşməsindən gətirib çıxardır. Tonusdan düşən zaman qapaq çatışmamazlığına gətirib çıxardırır ki, bu da mədədə qıcqırmanın, göynəmənin, yağının belə deyək qida borusuna ötürülməsi nəticəsində turş mühitin o simptomlara gətirir. Bugün üçün sonuncu sualımızı səsləndirmək istəyirəm. Azər bəy xəttə gözləməyə səbir çatmadı deyə mən səsləndirirəm həmin o sualı. Gün ərzində 6-7 dəfə mədəmdə qıcqırma, yanma hissi olur. Qeyd edilir. Yeməyi yeyirəm, amma çox qısa müddətdən sonra yenidən acılıq hiss edirəm. Yüngül nəsə yeyəndən sonra ağrılar yüngülləşir. Nədən ola bilər səbəb? Təbii ki, hamısı həzm sisteminə bağlı, yəni şikayətlərdir. Həzmsizlik, mədə turşusunun çoxalması. İlk növbədə yəni mədə turşusu. Burada antiasidlərlə mədə turşusunu normallaşdırmalıyıq və həzmi normallaşdırmalıyıq ki, qida qəbulu zamanı mədə turşusunun təsiri nəticəsində yaxşı parçalansın və ötürülsün 12 barmaq bağırsağa. Ümumiyyətlə bu gün biz bir çox mövzulardan danışdıq. İstər bayaq danışdığımız ishal problemi, diareya problemi, günümüzdə çox rast gəldiyimiz eləcə də qəbizliyi ilə bağlı da suallar gəlir hal-hazırda. Çölək xəstəliyi qıcıqlamış bağırsaq, həm mövzumuzla bağlı, həm gələn zənglərimizlə bağlı istəyərdim izləyicilərimizə nə kimi tövsiyələrimiz var ətraflı? Tövsiyələrim daha çox düzgün qidalanmaları, yəni hazır qidalardan, paket qidalardan uzaq durmaları və hər hansı şikayət xroniki hala keçirsə, uzun müddət davam edirsə, belə deyək, mütəxəssisə müraciət etməkləri məsləhət görürəm. Bəli, zamanında. Doğru düzgün mütəxəssisə müraciət etməyinizi şəxsən özüm şiddətlə tövsiyə edirəm. Çünki həqiqətən də bizim proqramımıza gələn qonaqların, mütəxəssislərin peşəkarlığını şəxsən özüm belə deyək də tükü-tükdən seçərək həyata keçirdirəm. Çox həssas yanaşıram. Çünki mütəxəssisi ekran qarşısında izləyiciyə tövsiyə ediriksə, burada müəyyən qədər bizim də öhdəliyimiz, bizim də bir məsuliyyətimiz var. Nərmin xanım işində peşəkardır və siz də zamanında doğru düzgün mütəxəssis deyərkən mədə bağırsağınızda, yəni terapevtik və qastroenteroloji probleminiz zamanı Nərmin xanım Səfərovaya tam rahatlıqla, tam güvənərək əmanət edə bilərsiniz öz sağlamlığınızı. 050 411 1844 nömrəsinə elə hal-hazırda əlaqə saxlaya bilərsiniz. Zənglər özü cavab verəcək və bütün suallarınızı rahatlıqla siz ona ünvanlayıb sualınızı cavablandıra bilərsiniz. Qonağımız isə həkim, terapevt, qastroenteroloq Nərmin xanım Səfərovanın çox maraqlı bir proqramımızın yarım hissəsinin sonuna doğru gəldiyi. Təşəkkür edirəm dəvətinizi qəbul etdiyiniz üçün, zamanınızdan ayırdığınız üçün və ən əsası maarifləndirmədə iştirak etdiyiniz üçün. Qısa bir fasiləmizə keçid alırıq. Fasiləmizdən dərhal sonra qaldığımız yerdən davam edəcəyik. Biraz fərqli məcrada Medical Media belə deyək şirkətinin təsisçi rəhbəri Günay xanım Kəzmovanı studiyamıza dəvət edəcəyik və ümumiyyətlə televiziyaların üzərinə hansı önəmli yük düşür bu haqda özü şəxsən sizlərə məlumat verəcək. İzləmədə qalın. Günay Kazımova Azərbaycan Tibb Universitetində ali təhsil almışdı. İlk iş təcrübəsini əczaçılıq sahəsində çalışaraq qazanmışdı. Tibbi sahələr üzrə çağdaş bilik və bacarıqlara yiyələnmək məqsədi ilə mütəmadi olaraq müxtəlif illərdə yerli və xarici ölkələrdə təşkil olunmuş bir çox elmi praktiki konfrans, seminar və tədbirlərdə iştirak etmişdi. Ölkə üzrə səhiyyə və tibbi informasiyaların televiziyalara daşınması və yayılması, həmçinin tibbi jurnalistika sahələrinin inkişafında müstəsna işlər görmüşdü. Bu xüsusda ixtisaslaşmışdı.
formalaşmış online tibbi informasiya resursu Medical Media Agentliyinin direktoru vəzifəsinə təyin edilmişdi. Bunlarla yanaşı nüfuzlu əczaçılıq şirkətlərindən birində marketing direktoru olaraq da çalışmaqdadır. Göstərdiyi xidmətlərə görə dəfələrlə təltif və mükafatlara layiq görülmüşdü. Tibb sahəsində uğurlu iş xanımı Günay Kazımova 20 ildən artıqdır ki, tibb sahəsində fəaliyyət göstərir və daima müasir biliklərə sahib olmaqla öz işində əks etdirir. Qısa fasiləmizdən dərhal sonra qaldığımız yerdən davam edirik dəyərli izləyəcəyimiz. Artıq proqramımızın birinci yarım hissəsini yekunda qeyd elədiyim kimi, verilişimizin ikinci yarım hissəsi özəl bir qonağımızla başqa bir məcrada, yəni fərqli bir məcrada daha belə deyək də diqqət tələb edən bir mövzulardan danışacaq. Sözsüz ki, hər birinizi yaşınızdan asılı olmayaraq ekrana daha yaxın əyləşməyinizi xahiş edirəm. Çünki qeyd müasir səhiyyə və tibb sistemində analoji informasiyaların daşınması və yayılmasında ayrılmaz hissə birbaşa olaraq kütləvi informasiya vasitələrinin ən başında dayanan və illərdir liderliyini qoruyub saxlayan televiziyaların, yəni bizim üzərimizə düşür sözün əsl mənasında. Hər gün müxtəlif tibbi formatlı yayımların vasitəsilə minlərlə insan evində əyləşir, maariflənir və müvafiq mütəxəssisləri tanıyır. Sözsüz ki, bu sırada MTV Azərbaycan televiziya kanalını və məsələ bizim Gümrah Həyat proqramını unutmaq lazım deyil. Birbaşa olaraq bizim üzərimizdə də çox böyük yük düşür. Çünki tibbi informasiyanın ötürülməsində hər gün biz demək olar ki, ön sıralardayıq. Demək olar ki, bütün gün biz bacardığımız qədər mütəxəssisləri sayıb seçirik və ən yaxşıları sizlərə təqdim etməyə çalışırıq və qeyd elədiyimiz kimi Azərbaycanda tibbi informasiyanın daşınması və yayılması tarixində yenilik yaradan, ixtisaslaşmış tibbi informasiya resursu olan Medical Media şirkəti və onun direktoru var ki, məsələ həmin o zərif eyni zamanda Güclü xanım studiyamızın qonağıdır. Günay xanım Kazımova rəhbərlik etdiyi qurumun iş prinsipi, gələcək layihələri və qazanılan uğurlar barədə ətraflı müzakirə aparacaq. Xoş gəlmisiniz Günay xanım. Hər vaxtınız xeyir olsun. Təşəkkür edirəm. Mən də tamaşaçıları sizi salamlayıram. Dəvətiniz üçün təşəkkür edirəm. Sizi studiyamızda görmək çox məsuliyyətli və xoş. Düşünürəm, bugün söhbətimiz çox maraqlı olacaqdır. Tamaşaçılarımız da bizdən faydalanacaqdır. Çünki tibbi informasiyaların daşınması, maariflənmə önəmli faktorlardan, televiziyanın üzərinə düşən ən böyük məsuliyyətdən biridir, deyərdim. Eynən. Uzun illərdir artıq bu sahədə çalışırsınız və Azərbaycanda yenilik eləmişsiniz. Kifayət qədər çox böyük işlər görürsünüz. Günümüzdə tibbi sahədə demək olar ki, heç kəsin eləmədiyi işləri siz görmüş olursunuz həqiqətən də. Yəni bir televiziya, bir şirkət olaraq və şirkət olaraq qeyd etdiyimiz kimi çox böyük bir yük düşür bizim çiyinlərimizə. Hansı ki, mən bacardığım qədər loru dildə izah eləməyə çalışırım ki, izləyicilər də məni anlasın və siz də mənim sualımı anlamış olasınız. Hansı ki, həqiqətən də məsələn biz aparıcıların təqdim etdiyi mütəxəssislə izləyici etimad göstərir və müəyyən qədər bizə güvənirlər. Bizim dəvət elədiyimiz həmin o mütəxəssislərin peşəkarlığı məsələ bizim üzərimizə düşür, düzdürmü? Yəni o peşəkarlığını biz axtarmalıyıq, seçməliyik, diplom tələb eləməliyik yeri gələndə, eləcə də sənədlərini, ixtisaslarını, elmi dərəcələrini tələb eləməliyik, düzdürmü? Yəni bu həssas nöqtələrə siz də əslində, tibbi informasiyaların daşınmasında seçimlərimizi, niyə biz bunu etməliyik? Həkimlərimizi, bəzən insanlar düşünür ki, həkimlər reklam xarakterli və s. Amma elə deyil. Bugün bizim kifayət qədər həkimlər tibb dayanmadan inkişaf edir. Bugün müasir Azərbaycanda, yəni inkişaf edən ölkəmizdə tibbin də çox böyük özəlliyi, çox böyük yeri var ki, həqiqətən tibb inkişaf edir. Və həkimlərimiz ixtisaslaşır, beynəlxalq konferanslarda iştirak edirlər, ixtisaslarını genişləndirirlər. Əvvəl dar çərçivədəydi. Misal üçün, bir misal çəkim, özüm də həkim olduğum üçün bu misalı çəkmək düşünürəm ki, doğru olar. Əvvəl ixtisaslarımız dar idi. Cərrahiyyə bölümü olardırsa, bir neçə ixtisaslar, cərrahiyyənin bir neçə bölümü olardı. Amma indi tibb o qədər dünyada dayanmadan sürətli inkişaf edir. Və biz də ölkə olaraq, həkimlərimiz buna çatmağa çalışırıq. Təbii ki, bunu olursa və həkimlər gedib ixtisaslaşıb gəlirsə, savadlı bir kadrlarımız, kifayət qədər savadlı kadrlarımız var və bunları biz tamaşaçı ilə yaxın etməliyik. Yaxın etmək üçün də təbii ki, sizin kimi və digər kanallarımızın, dostlarımızın, özümüzün, həkimlərimizin, tamaşaçının bilavasitə həkimlərlə yaxın etmək üçün bu cür maarifləndirici layihələrin olması mən düşünürəm ki, doğru seçimdir və daha da artmalıdır, daha da sayı genişlənməlidir. Seçimlə bağlı gəldikdə isə mən düşünürəm ki, mütəxəssislərinci seçməliyik. Məsələn, televiziya aparıcıları. Çünki siz yenə də qeyd elədiyim kimi günümüzdə çox böyük işlər görürsünüz və əminəm ki, aparıcılarınıza da təlimləriniz zamanı bunu mütləq vurğuluyorsunuz və yaxud da prodüserlərinizə, yəni bu işlərlə məşğul olan
məsul şəxslərə mütləq vurğuluyorsunuz və mən istəyərdim aparıcılar, bizi izləyən televiziya rəhbərləri, həmin o qurumlar hansı ki bu işlərlə sırf məşğuldur, həmin o mütəxəssisləri, qeyri-peşəkar olmayan mütəxəssisləri peşəkardan necə ayırd eləməlidir və səhnəyə, studiyaya dəvət eləyərkən onu necə ayırd eləməlidir? Əslində bayaq düzgün vurğuladınız. Bunu deyərdim ki, həkimlərimiz Azərbaycanda qeyri-peşəkar həkim yoxdur, mən bu cür vurğuluyum. Çünki ən azından indi hal-hazırda da 12 il təhsil alırlar. Yəni bu təhsil alan insanları, demək olar ki, özlərinin, gəncliklərinin gözəl çağlarına, yəni həkimliyə həsr edirlər. Sadəcə olaraq vurğuladığınız kimi düzgün seçimlə bağlı bəzən olur ki, biz elə bir layihələrə, ümumi danışıram, elə akademik həkimləri dəvət edirik ki, o sadəcə öyrədən həkimdir. Təbii ki, qarşıda oturan tamaşaçı bunu tam anlaya bilməyəcəkdir. Amma bizim məqsədimiz nədir? Həkimlərimizlə tamaşaçını yaxın etmək. O yüzden seçimlərimizdə buna diqqət ayırmalıyıq ki, hansı mütəxəssisi, hansı layihələrə dəvət etmək, hansı mütəxəssislərdən doğru fikirləri, hansı layihələrdə səsləndirilməsini istəyək. Buna fikir verməliyik və düşünürəm ki, dediyiniz kimi, düşünmürəm, bizim qarşımıza elə bir hal rast gəlməyib də, həkimlərin diplomları falan. Mən düşünürəm ki, bugünkü gündə o qədər artıq, istər jurnalistik o qədər inkişaf edib ki, artıq hamı seçə bilir. Kim haradadır, necədir, iş yerləri aydın görsənir. Düşünürəm, elə bir problemlər biz rast gəlməmişik, digər kanallarda rast gəlmədiyinə əminəm. Təbii, biz də çalışırıq ki, belə deyə də etimad göstəririk həmin o insanlara bir məna olaraq. İstər sizin rəhbərliyi elədiyiniz Medical Media, Səhiyyə Televiziyası, istər bizim özümüz MTV Azərbaycan kollektivi olaraq, istər digər televiziyalar, qonşuq televiziyalarımız, yəni hər birimiz, istərsə də radiolar, hər birimizin məqsədi xalqa xidmət eləməkdir. Marifləndirmədə bacardığımız qədər iştirak eləməkdir, bayaq da qeyd elədiyiniz kimi və bu bizim istədiyimiz kimi nəticə verirmi? Məsələn, insanlar, xalqımız profilaktik məqsədlərlə həkimə müraciət eləyirlərmi? Yəni, son həddə çatdırmadan Mən düşünərəm ki, öz olan son dönəmdə olan bir məsələləri deyim ki, bizim bir çox layihələrimiz var ki, tibbi sosial layihələrimiz və həkimlərimiz ora gəldikdə icbari tibbi sığorta, təbibin nümayəndələrini də biz dəvət edirik. Özünüz bilirsiniz ki, ölkəmizə kifayət qədər onların əziyyətləri var. İcbari tibbi sığorta, hər şey edirlər. Sadəcə olaraq bunun tamaşaçıya düzgün çatdırmaq, düzgün marifləndirmək biz də o qurumların yanında olmalıyıq. Biz düşünürük ki, biz öz öhdəliyimizə, yəni bu cür düşünürük ki, biz mütləq şəkildə olmalıyıq onların yanında düzgün informasiyanı insanlara doğru şəkildə çatdırmalıyıq. Buna görə mən deyərdim son dönəmdə, haradasa son 6 ayda 300-dən çox əhaliyə xidmət göstərib, icbari tibbi sığorta təbib bizim vasitəmizlə əhali gəlib, müraciət edib və biz onları sadəcə əlaqələndirmişik. Yəni və onların xidmətlərindən insanlar doğru istifadə edib. Bu xidmət var. Bu xidmətlərdən zaten həkimlərimiz bu xidmətlə çalışır, icbari tibbi sığorta bu xidmətlə çalışır. Niyə biz vasitəçi olmayaq? Mən düşünürəm ki, nəinki biz, digər kanallarımız da bu marifləndirmə istiqamətində kifayət qədər işlər görürlər və bu da marifləndirmənin bir yoludur. Profilaktik məqsədlə dediyiniz hallarda, bəli, insanlar baxır, öyrənir, bu xidmətin olduğunu bilir və yaxınlaşır və o xidmətdən istifadə edə bilir. Nə gözəl. Həqiqətən də, baxın, bayaq mən qeyd edəyim ki, kütləvi informasiya vasitələrinin başında dayanır televiziya, liderliyi qoruyub saxlayır. Nə qədər də sosial şəbəkələr, digər sosial platformalar yeni yaransa belə, yenə də televiziya ən liderdir bir mənalı olaraq. Günümüzdə çox təəssüf olsun ki, hələ də elə insanlar var ki, icbari tibbi sığortanın nə olduğunu bilmirlər. Nə zaman biz icbari tibbi sığortaya müraciət edə bilərik bu haqda məlumatsızlar? Yəni, belə bir marifləndirmə eləməyiniz, məlumat verməyiniz çox təqdirə layiq bir addımdır. Ümumiyyətlə, rəhbərliyi etdiyiniz Medical Media şirkətində əsas iş prinsipi olaraq nəyi tutursunuz və nələri aşılamağa çalışırsınız? Marifləndirmə, tamaşaçı bizdən nəsə götürməlidir, nəsə öyrənməlidir. Tamaşaçıya düzgün informasiyanın ötürülməsi bu şəkildə daha çox da əsas iş prinsiplərimizdən biri də çalışırıq ki, aparıcılarımız həkim aparıcıları olsun, digər ixtisas həkimləri olsa da tibbi təhsil olan aparıcılarımız da olsun və o cürdə davam edirik. Və əsas prinsipimizdən biri də budur ki, dünyada yaşayan azərbaycanlı həkimlərini öz xalqımıza burada xidmət etmək üçün bir çox layihələrimiz var. Onları tanıtmaq, kifayət qədər özünüz bilirsiniz bəlkə də. Statistika göstərir ki, azərbaycanlı həkimlərimiz xaricdə. Bu, təbii ki, qürur verici haldır ki, onlar dünyanın hər yerində bizi təmsil edir. Azərbaycanlı olduqlarını göstərirlər. Həqiqətən bu qədər savadlı kadrların ölkədən kənarda da xidmət göstərdikləri
görsənir. Amma bizim məqsədlərimizdən biri də odur ki, onları burada da tanıtmaq. İnsanlar bilməlidir ki, niyə kənardan başqa millətin belə deyək, dostlarımız olsun, qardaş ölkədən olsun, fərq etmir. Amma onlar gəlir. Bizim ölkəmizə bu qədər savadlı kadrlar varsa, xaricdə bizim azərbaycanlı həkimlərimiz varsa, niyə onlar bizdə olmasın? Çox şükürlər olsun ki, Günay xanım, məsələn, mən xatırlayıram, mənim uşaqlıq dövrümdə və yaxud da bir 15 il, 20 il öncəsində Azərbaycandan xaricə mütəxəssis, daha doğrusu mütəxəssis üçün müraciət edirdilərsə, indi günümüzdə xaricdən bizim həkimlərə görə Azərbaycana müraciət edirlər. Bunun özü çox gözəl bir nüansdır. Bizim də əsas istiqamətimizdən biri də odur ki, dünyada yaşayan Azərbaycanlı həkimləri bura gətirmək, onları daim tanıtmaq, yəni birlikdə öz xalqımıza xidmət eləməkləri istəyirik daha çox. Yəni tibbi turizmin yaradılmasını əslində biz bugün 44 günlük zəfər özünüz bildiniz 2-ci Qarabağ müharibəsindən sonra öz torpaqlarımız geri qayıtdı. Nə qədər orada sanatoriyalarımız var, nə qədər belə deyək ki, turizm yerlərimiz var. Niyə bizə müraciət etməsinlər? Niyə tibbi turizmi bizi inkişaf elətdirməyək? Çox doğru. Yəni məncə buna görə də bir istiqamətimiz də odur deyərdim. Bunlarla yanaşı ümumiyyətlə Azərbaycanımızda çox nüfuzlu əczaçılıq şirkətlərinin birində marketinq şöbəsinin rəhbəri vəzifəsində çalışırsınız. Yəni marketinq direktoru vəzifəsində çalışırsınız. Ümumiyyətlə əczaçılıq sahəsində ölkəmizdə ümumiyyətlə hal-hazırda vəziyyət nə yerdədir? Çünki bəzi hallarda həkimlərimiz, klinika rəhbərləri proqramımızın qonağı olarkən həkim olaraq əczaçılıq sahəsindən biraz giləylənirlər, hansı ki əczaçılar belə deyək də həkim təyinatı olmadan dərman preparatlarını təqdim eləməklərinə görə və yaxud da müəyyən sistemlər tətbiq eləməklərinə görə digər-digərində həkimlər özünüz bilirsiniz də biraz daha belə kapriz olurlar. İstəyərdim siz bu sahənin mütəxəssisi və illərdir bu sahədə əməyiniz keçən bir insan olaraq əczaçılığın Azərbaycandakı hansı səviyyədə olduğunu qeyd edəsiniz. Mən deyərdim ki, son illərdə əczaçılıq daha da inkişaf edib. Birinci, əczaçı sahibkarlar üçün bir yol açıb, qapı açılıbdır. Əvvəl məhsulların, dərman preparatlarının Azərbaycana gətirilməsi, daha çox düzdür, bizim bu barədə daha geniş danışmağım doğru olmaz. Əslində, o sahənin peşəkarları daha geniş danışa bilər. Amma bunu vurgulaya bilərəm ki, bugün əczaçılıqda daha maarifləndirmə işlərinin daha geniş aparılması, bunun üçün də bizim özümüzün Azərbaycan Əczaçılıq Sahibkarlar Asosiasiyası var, təsisçisi də Azər müəllimdir, Azər Xudiyevdir. Yəni bizim özümüzün də prinsiplərimizdən biri budur ki, əczaçılıq sahəsində maarifləndirmə işlərinin aparılması, sahibkarlara dəstək olma, çatışmayan hissələrdə köməklik göstərmək, dərman preparatlarının dəyişdirilməsindən qaldıqda isə qanunvericiliyin özündə də bir qayda var ki, təbii ki, bizim əczaçılarımız bizi də istədiyimiz odur ki, savadlı əczaçı çalışsın. Həqiqətən o sahənin peşəkarı çalışsın əczaçı apteklərdə. Yəni, sadəcə olaraq qaydaya görə, qanunvericiliyə görə müdaxilə edə bilərlər reseptdə. Tərkib yazıldıqda, istədiyi halda tərkibdə müdaxilə edə bilər, verə bilər preparatı. Bu şəkildə mən deyərdim ki, daha çox inkişaf edibdir. İllər öncəsində nəzərən çox inkişaf edibdir, bəli. Bugün rahat müəyyən bir qurumlarla, iş birliklərində rahat özlərini göstərə bilirlər, əməkdaşlıq edə bilirlər. Mən düşünürəm ki, daha da inkişaf edəcəkdim. Mən istəyərdim ki, bir izləyicimiz hal-hazırda canlı yayıma qoşulub, Gültəkin xanım həm tibbi sığorta ilə bağlı, həm də digər hər hansısa bir hüquqi bir problem, tibbi hüquqi müstəvidə bir sual olacaq. Hər vaxtınız xeyir olsun, Gültəkin xanım. Əleyküm salam, buyurun. Xanım, mən sizə bir söz demək istəyirəm. Mənim uşağım hal-hazırda spina bifida xəstəsidir. 16 ildir, 17 ildir, 17 ildir. Mən burada 10 aydın manqabaq mərkəzi neftçilər xəstəxanasında uşağımı Coşqun Məmmədov tərəfindən əməliyyat olundu. Ad çəkmirik, aha. Uşağım əməliyyat olundu. Uşağım əməliyyatdan çıxanda şişət çıxdı. Katetrə qoşulubdur, uşaq hal-hazırda katetrədədir. 10 aydır, nə bir yerə şikayət eləyə bilirəm. Yeriyə-yeriyə uşağım ikildə əməliyyətə çıxanda 10 aydır katetrədədir. Uşağımı Türkiyənin xəstəxanaları da cavab verdi, götürmürlər heç yox. Mən Günay xanıma bir dənə sualım var ki, mən hara şikayət eləyim? Kimə müraciət eləyim ki, 16 yaşında qız uşaq hal-hazırda şikayətdir? Mən bir ana kimi səsimi istəyirəm, duyuram. Aydındır. Harasa müraciət eləmişsiniz mi, Gültəkin xanım? Təbibə müraciət eləmişəm. Bir də... Aha, aydındır. Təşəkkürlər. Təbibə şikayət eləmişəm. Hüquqda bu dəqiqə işlərim var məhkəmələrdə. Aydındır, Gültəkin xanım. 3 aydır mən bu vəziyyətdəyim. Uşağıma, evimi hər yanımı satdım, apardım. Uşağı Türkiyə, Azbadəm xəstəxanasına. Orada da dedilər, uşaq şikayətdir.
Aydındır. Təşəkkürlər zənginiz üçün Gültəkin xanım. Biz düşündük ki, Gültəkin xanıma siz istiqamət verə bilərsiniz. İstiqamət verə bilərəm. Təbii ki, icbari tibbi sığortaya, təbibə. Yenidən bilirsiniz, bəzən olur ki, bizim özümüzün rast gəldiyimiz belə hallar olub dəfələrlə deyib müraciət etmişik, baxılıb. Cavab verilmir. Amma baxanda, müraciətə baxanda şəxsən özüm bu prosesdə iştirak etmişəm və baxdıqda görmüşük ki, müraciət yeri düzgün deyil. İnsanlar başqa istiqamətə müraciət edirlər. Əslində, lazım olan yerə müraciət olunmur. Yəni, mən açıqcasını deyim ki, mən ona müdaxilə edə bilmərəm ki, nə əməliyyat olunubdur, necə olunubdur. Təbii, o bizim sahəmiz deyil. Sadəcə olaraq vurgulaya bilərik ki, istiqamət verə bilərik ki, təbibə müraciət eləsə, yazılı şəkildə getsinlər, görürsün, bugün icbari tibbi sığorta, təbib hər kəsə açıq qapıdır. Yəni, müraciət edib, fikirlərini söyləyə bilərlər. Nəsə bir çətinlik olduqda, yəqin ki, bizim orada nömrələrimiz qeyd olunur. Nömrələrimiz qeyd olunur, müraciət edə bilər, biz də istiqamət verə bilərik. Təbii, təbii. Aşağıda qeyd olunan əlaqə nömrələrimizə əlaqə saxlaya bilərsiniz. İstər Gültəkin xanım, istərsə də hər hansı bir sualı olan izləyicilərimiz. Mən istəyirəm ki, Günah xanım, mən sizdən soruşum, çünki siz özünüz də illərdir tibb sahəsindəsiniz və Azərbaycan Tibb Universitetinin məzunusunuz. Demək olar ki, ömrünüzün böyük etibarı ilə böyük faizini məsələ tibbə, eyni zamanda öyrənməyə, maarifləndirməyə həsrləmisiniz, amma həkim ola bilərdiniz, digər hər hansı başqa bir sahə mütəxəssisi ola bilərdiniz. Niyə məhz tibbi maarifləndirmə istiqamətini seçdiniz? Yəni, tibbin bu qolunu niyə seçdiniz? Əslində, istiqamətimiz, bəli, tibb universitetini bitirmişəm, özüm həkim infeksiyonistəm. Amma tibb universitetini bitirdim. Tibb universitetində axırıncı kurs tələbələri adətən öyrənmək üçün, ixtisas keçmək üçün, preparatları öyrənmək üçün harası bir praktika, təcrübə keçmək istəyir. Təcrübə keçirlər, bəli. Bu yüzdən mən də bir aptekə müraciət etdim, əzaçılıq şirkətinə müraciət etdim və yolum elə oldu ki, o iş mənə çox doğma gəldi və o işi sevməyə başladım. Və həkim kimi çalışmadım, heç də peşman deyiləm. Çünki hədəfimi, istiqamətimi götürüb bu sahə üzrə getdim. 16 ildən çox əzaçılıq sahəsində işlədiyim müddətdə pandemiya dönəmi zamanı artıq insanlara daha kömək. Çünki hər zaman bizim şirkətimizin marağında olub ki, insanlara kömək etmək, insanlara dəstək olmaq, insanlar faydalansın. Etdiyimiz hər bir işin sonunda bir fayda olsun. Pandemiya dönəmində televiziya düşündük ki, insanlara necə yaxın olaq, insanlara necə maarifləndirək, həkimlərlə insanları necə bir-birinə əlaqələndirək. O dönəmdə, ilk pandemiya dönəmdə çox çətin idi bu. Onlayn televiziya açmaq qərarına gəldik və uzun bir yolumuz keçdi və o zaman hər iki yolu həm əzaçılıq sahəsində işimi davam elətdirirəm hal-hazırda da, eyni zamanda da Medical Media şirkəti olaraq. Və biz bu istiqamətdə getdikdə, yəni demək istədiyim odur ki, bəlkə də içimdə hər zaman bir fayda vermək olubdu, hər zaman insanlara yaxın olmaq olubdu deyə, faydalı olmaq olubdu deyə bu sahənin sonuna bu cür getdim. Fərq etməz, həkim olduqda da sonunda həkimlərimiz də sonunda bir fayda verir. Bu gün biz hansısa bir informasiyanı düzgün ötürürüksə, bizi dinləyən tamaşaçı ondan nəsə götürürsə, demək ki, bir faydamız dəydi. Belə daha kütlə faydalıq verir. Düzdə həkimlərimizin də çox böyük əməyi var. Sözsüz, amma yaxşı ki də bu sahə, çünki bu sahə çox maraqlıdır, çox zəngindir, çox əhatəlidir və çox faydalıq əmsalı yüksək olan bir sahədir həqiqətən də. Nəzərə alsaq, diqqət yetirsək, bəzi hallarda çox böyük şirkətlərin rəhbərləri bəylərimiz olur. Güclü nəslin nümayəndələri, güclü cinsin nümayəndələri olur. Amma siz rəhbərlik etdiyiniz sahədə kifayət qədər çox uğurlar qazandığınız bir xanım olaraq, necədir ümumiyyətlə, rəhbər vəzifə, direktor vəzifəsi və zərif cinsin nümayəndəsi? Ümumiyyətlə, qərarlar vermədə çətinlik çəkirsinizmi? Direktor olaraq, xanım olaraq, necədir ümumiyyətlə bu situasiyalar? Bilirsiniz, gəldiyim 20 illik bir yol var. Təbii ki, bu yolda direktor olanda da təhsilçimiz hər zaman Azər müəllimin yanımda olmağı, ondan güc almağımız, bəlkə də bugün mən daha qərarlı olmağıma, daha idarəçiliyimə çox böyük dəstək olubdu. Çünki ilk yolu bir yerdə gəlmişik və bir yerdə addımladığımız yollarda hər zaman öyrənmişik. Yəni, bugün hər bir, hansısa bir yerdən gəlib birbaşa rəhbər olmamışam. Bugün mən bir adi bir işçilikdən, bəzən hərdən komandamıza da bildirirəm ki, hər adi bir işdən gəlib bu vəzifəyə çatmışıq və bu yolu keçdiyimizə görə düşünürəm ki, mənə elə gəlir ki, bilmirəm, bunu komandamız daha doğru deyə bilər, məncə
vəzifəmin öhdəliyindən gələ bilirəm. Çünki bir güc var. Təbii ki, komandanın gücü və bir tərəfdən təsisçimizin gücü qərarlarımızın verilməsində, daha dayanıqlı olmağımda çox böyük kömək olur. Mən deyilə hal-hazırda canlı yayımızda elə fürsətdən istifadə edib təsisçi rəhbərliyi Azər müəllim Xudiyevə öz salamlarımı, hörmətimi, sevgimi göndərmək istəyirəm. Həqiqətən də bu sahədə, televiziya sahəsində çox böyük işlər görmüş və adını qısa müddətdə çox hallandıran, müsbətə hallandıran mütəxəssislərdən, peşəkar təsisçilərdən biridir ki, elə Azər müəllimə sevgimizi göndəririk. Bütün MTV Azərbaycan kollektivi adından sözsüz ki, ümumiyyətlə sizə görə uğurlu iş xanımı olmaq üçün insanda əsas hansı xarakteristikalar, hansı xarakterlər, hansı nüanslar olmalıdır? Birinci, uğurlu iş qadını olmaq üçün bəzən deyirlər ki, qadınla iş mühiti, ailə ilə iş arasında bir balans yaratmaq lazımdır. Bu çox önəmli faktorlardan biridir və iradəli olmaq lazımdır, əzimli olmaq lazımdır, məqsədli. Mən hər zaman komandaya da deyirəm, hər bir halda hər kəsə deyirəm, uğur qazanmaq hər bir insanın öz əlindədir. Bəzən deyirlər, kimlərsə şanslıdır. Yox, şans bizim öz əlimizdədir ki, məqsədli olmalıyıq, biznesimizi düzgün seçməliyik. Bəzən insanlar elə biznes seçirlər ki, o biznes ümumiyyətlə Azərbaycanda o bazar payı nə qədərdir, bəlli deyil. Yəni, çox dar çərçivədir və təbii ki, sonunda uğur əldə etməyəndə fikirləşirlər ki, yox, Azərbaycanda, ölkədə biznes qurmaq olmur, mümkün deyil. Bu yaxınlarda bir forumda iştirak elədim, Azərbaycan Qadın Sahibkarlar Asosiasiyasının 5-ci forumuydu. İnanırsınız, mən o forumdan gələndən sonra bax, düşündüm ki, nə qədər Azərbaycanlı iş qadınları var, nə qədər xanımlarımız işlərini qurublar, bir bizneslərini qurublar. Demək ki, bu mümkündür. Sadəcə olaraq, əzimli olmaq lazımdır, iradəli olmaq lazımdır, məqsədli olmaq lazımdır. Bu zaman uğur özü gələcəkdir düşünürəm. Əminəm ki, hal-hazırda sizi izləyən öz belə deyək də kolleqalarınız və öz işçiləriniz, öz belə deyək də əməyə keçən əməkdaşlarınız və ələxsus bizlər varıq sizin qarşınızda. Hansı ki, yeni-yeni hələ sizlərin yanınızda, yəni sizin belə deyək 20 illik təcrübənizin yanında biz yeni başlayırıq. Düzdür, mən də artıq 11-12 ildir bu sahədəyəm, amma yəni sizə nəzərən mən hələ yeni başlayıram bu sahəyə. Hələ sizdən öyrənəcəyimiz çox nüanslar var. Ümumiyyətlə, hansı əsas vacib tövsiyələr vermək istəyərdiniz? Ümumiyyətlə, tibb sahəsini maraqlı bilən, bu sahəyə can atan, eləcə də televiziyada maarifləndirmədə iştirak eləmək istəyən insanlara? Bilirsiniz, həkimlərimizə bildiklərini öyrətməyə çalışsınlar. Elədikləri bir şeyləri, bacardıqları işlərini göstərməyə çalışsınlar. Bundan çəkinməsinlər. Bunun üçün də kifayət qədər kütləvi informasiya vasitələri var, televiziyalar var, radiolar var. Gəlin bizi seçin demirəm. Sadəcə olaraq bütün kanallarımızda, təbii ki, həmkarlarımız da, hamısı dostlarımız da özlərini ifadə etməyə bacarsınlar, öz işlərini göstərsinlər. Yəni, həqiqətən bizim hələ çata bilməyəcəyimiz, tamaşaçıların çata bilməyəcək kifayət qədər həkimlərimiz var ki, doğrudan da istedadlıdırlar, doğrudan da bacarıqlıdırlar, görəcəyi işlər. Azərbaycan elə ixtisas həkimləri var ki, dünyada o ixtisas həkimləri çox nadirdir. Amma o bizdə var. Onu önə gətirmək lazımdır, göstərmək lazımdır. Mən düşünürəm ki, biz tibbi informasiya daşıyıcılarının hamımızın, sizli bizli hamımızın üzərinə düşən odur ki, biz onları dəvət edək, biz onları göstərək, onların işlərini, insanlarla onları yaxın edək. Bəzən insanlar xarici ölkələrə üst tuturlar, amma o ixtisas həkimləri Azərbaycanda var. Düz. Dəfələrlə olub ki, oradan da peşəkarları burada var. Hətta deyim sizə ki, rast gəldiyimiz bir hallar olub ki, xarici üsuldan da orada vurgulayıblar ki, sizdə belə bir mütəxəssis var və o daha yaxşıdır. Siz bura niyə yaxınlaşırsınız? Yəni, buna görə bizim yəni həkimlərimizə üsulub deyirəm ki, çəkinməsinlər özlərini ifadə etməyə. Bəzən həkimlərimiz fikirləşir ki, reklam xarakterli olar, tamaşaçı necə düşünər? Yox, tamaşaçılarımız da bizim həkimlərimizi tanımağımız üçün məncə daha çox bizdən istəməlidirlər ki, hamını göstərək, hamını tanıdaq, hamının işini göstərə bilək. Bəzi hallarda izləyicilər arasında daha çox mən eşitdiyim, daha çox deməyim, əksər hallarda eşitdiyim situasiyalardan biri çox məşhur televiziya kanallarında, eləcə də məsələn sizin televiziya sırf bu istiqamətdədir. Tibbi informasiyanın ötürülməsi, maarifləndirmə istiqamətindədir söz ki, TIPSA Medical Media adından bildiyimiz kimi, gördüyümüz kimi. Məsələn, MTV olsun, düzdür, MTV-də bir dənə mənim proqramımdır tibbi formatlı. Amma dediyimiz kimi bəzi hallarda izləyici ondan giləylənir ki, niyə bütün verilişlər məsələ sponsor olaraq həkimlər üzərində qurulub, niyə bütün verilişlər həkimlərdən danışılır? Əslində bunun da bir cavabı var, düzdürmü? İstəyərdim bu haqda əslində mən deyərdim ki, tamaşaçı daha çox istəməlidir bunu. Çünki bir insanın sağlıq durumu öz yerində olmalıdır ki, o hər bir işi görsün. Doğru. Əksinə, bugün mən deyərdim ki, daha çox olmalıdır. Hələ ki, azdır. Biz düşünürük ki, hamı bütün kanallarda var, amma yox.
çox azdır və bizim də məqsədimiz elə budur ki, biz tibbi xəbər istehsalçıyıq eyni zamanda. Biz bunu niyə edirik? Biz edirik ki, insanlar daha çox mariflənsin. Mən düşünürəm ki, tamaşaçı bizdən bunu daha çox istəməlidir. Hətta mən müraciət edirəm tamaşaçılara, istər mənə, istər Gülnar xanıma, fərq etmir. Hər kəsə hansı ixtisas həkimlərini görmək istəyirlər, hansı həkimlərlə birbaşa ünsiyyətə girmək istəyirlərsə, özləri yazsınlar. Yəni, eynən, mən eynən. Düşünürəm ki, onu əksinə onlar bizdən daha çox istəməlidirlər. Çox doğru. Mən hər zaman proqramımızda ilkin başlayan zaman verilişimizdə stand-up-da qeyd edirəm ki, həqiqətən də verilişimizdə qeyd olunan qaynar xətt yalnız müraciət üçün deyil, irad üçün, təklifiniz üçün, hər hansı bir tövsiyəniz üçün ola bilər. Çünki biz birbaşa olaraq izləyici ilə belə deyək ünsiyyətdəyik və izləyicinin nə istəməyi bizim üçün çox önəmlidir və hətta prioritet bir vəzifədə. Həqiqətən də biz Günay xanım sizdən öyrənəcəyimiz çox nüanslar var. Düzdür, proqramımızın vaxtı məhdud olduğuna görə bəzi nüansları öyrənə bildik, amma hələ biz sizdən çox nüanslar öyrənəcəyik, çox hadisələri, eyni zamanda çox təcrübələri əldə edəcəyik. 2022-ci ilin artıq demək olar ki, yavaş-yavaş yekununa doğru gedirik. 2022-nin hesabatı və 2023-də nə kimi planlarınız var Medical Media və Günay xanım Kazımova olaraq? Əslində, ən böyük məqsədlərimizdən biri odur ki, tibbi jurnalistikasının əsasını qoymaq. Dünyada yaşayan azərbaycanlı həkimlərlə, Azərbaycanda yaşayan həkimləri yaxın etmək. 2022-ci ildə çox böyük uğurlarımız olubdu. Yəni, zaman özünüzü izləyirsiniz, yəqin ki, görürsünüz. Düşünürəm ki, 2023-cü ildə hədəflərimizə çatacağıq. Birlikdə, televiziya olaraq bir yerdə. Mən hər zaman deyirəm ki, televiziyada çalışan, istər bizdə, istər digər kanallarda olan, biz əksinə bir yerdə əl-ələ verib tamaşaçıya düzgün informasiyanı çatdıracaq. Məqsədimiz də budur. Düşünürəm ki, buna da çatacaq. Və təbii ki, Günay Kazımov olaraq deyirsinizsə, ən böyük istəklərimizdən mən düşünürəm ki, o hədəfimizə çatacaq. Tibbi satış və marketing təhsil mərkəzinin olması, yəni bu çox vacibdir. Bəzən həkimlərə necə müraciət etməyi, həkim-pasiyent münasibətlərinin formalaşması üçün bu mərkəzlərin açılmasını istəyərdim. İnşallah ki, düşünürəm ki, olacaqdır. O, açacağınız mərkəzdə şəxsən özündə iştirak eləyəcəm, böyük məmnuniyyətlə. İnşallah, çünki qismət olsun. Tibbi marketing mənim də illərdir, belə deyək, xəyalını qurduğum bir sahədir. Çünki bu sahədə, demək olar ki, Azərbaycanda çox məhdud informasiya var insanlarda. Mən sonda İDA Parfumedən sizə təşəkkür hədiyyəsi verəcəm. Sözsüz ki, bugünkü dəvətimizi qəbul elədiyiniz üçün hər zaman siz gələsiniz, qonağımız olasınız və İnci Düşüncənin üçün də təşəkkür edirəm sizə, dəyərli izləyəcəyimiz Medical Media şirkəti və onun gözəl direktoru Günay xanım Kazımova studiyamızın qonağı idi. Bugünlük bu qədər. Özünüzdə müğayət olun və sözsüz ki, həm Medical Medianı, həm Səhiyyə TV-ni, həm də MTV bizim proqramımızı və bütün proqramları izləməyi unutmayın. Çünki nə qədər çox izləsəniz, bir o qədər çox marifli məlumatlı olacaqsınız. Bugünlük bu qədər. Xudafiz.